Və HTML-in genişlənmələri də öz elə yazısıdır, HTML və HTML-dir. Sonra birinci həmişə desktop HTML ilə başlayır, fikir versəz və bu açılan, bağlanan teqlərdir, böyük kiçik işarəsinin içindədir. Və sonuncu da HTML bağlananda. Açılan teqlər həmişə böyük və kiçik işarənin içindədir. Bağlanan teqdə həmişə slash olur. Sağ tərəfə yıxıq slash olur. Məsələn, fikir versək, iki başlıq hissədən ibarətdir. Headdir. Head burada açıldı, burada bağlandı və gövdə hissəsindən, body hissəsindən. Biz proqram olaraq Sublime Text-dən istifadə edəcəyik. Sublime Text-də misal üçün HTML yazan kimi tabı basdıqda avtomatik özü belə bir kod verir. Düzdür, biz kodları dənə-dənə özümüz yazıb gedəcəyik. Ona görə bu hissəni hələ ki silirəm. İlkin olaraq başlayırıq ki, bizim bütün saytımızın tərkib hissəsi desktop HTML və HTML-in arasında baş verir. Və əsas iki hissədən ibarətdir, məntiq hissədən. Başlıq hissədir, bir də gövdə. Başlıq hissə, yəni sizin saytınızın məğzi nədir? Başlıqda o olmalıdır ki, insanlar girəndə başa düşsün ki, hansı səhifəyə giriş ediblər. Məsələn, informatika haqqında, software, məsələn, proqram təminatı. Başlıq olaraq indi cürə-bücürə fərqli bizim başlıqlar mümkün ola bilər. Və gövdə hissəsində də həmən başlığa əsasən onun məğzi olacaq, yəni tərkib hissələri olacaq. İndi biz head hissəsini yazsaq, head başlıq hissədir. Head hissəsində biz title teginin içində öz saytımıza ad veririk. Bu başlıq o deməkdir ki, bizim saytımıza link vasitəsilə daxil olanda, necə ki, dim.edu.az-dır. Biz Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsinə keçid edəndə yazırıq dim.edu.az. Sizin də rəsmi saytınız olarsa, oraya keçid etmək üçün müəyyən bir linkə sahib olmalısınız, ada sahib olmalısınız. Məsələn, mən indi informatika dərsi olduğu üçün informatika yazıram. Bunu yazdıqdan sonra, yəni, head hissəsini bağlayıram. Fikir verin, yəni head'in funksiyası nə oldu? Bizim saytımızın başlığını, yəni klik eləmək üçün başlığını təyin etmək oldu. Məsəl üçün, bu nə deməkdir? Bunu göstərim. Bunu save elədik, Ctrl save eləyirik, gəlirik. Browserimizdə açmağa çalışırıq. Browserimizdə açanda, görürsünüz, yazıldı informatika. Yəni, mən bunu sizə bu şəkildə də, məsələn, burada yəqin gördünüz, bir də göstərəm. Burada informatika yazıldı. Yəni, necə ki, dim.edu.az yazırıq, orada görsənirik. Sizin də, məsələn, saytın adı fərqli ola bilər. Məsələn, indi onu dəyişsəm, informatika yox, informatika dərsləri yazsam və Ctrl save eləyib yaddaşa vursam, gəlirəm browserdə, yeniləyirəm. Artıq görsünüz, informatika deyil, informatika dərsləri oldu. Bu da yığışma deyə. Görürsünüz, dəyişdi informatika sözü oldu informatika dərsləri. Yəni, siz bu linki kopyalayıb ötürəndə görünüm sayı çoxaldıqda artıq o yerləşmiş olur. Aydındır. Yəni, klikləyəndə informatika dərsləri hissəsi açılmış olur. Bu bizdə nə oldu? Başlıq hissəsi oldu. İndi, deyəndə ki, başlıq tegimiz nədir? Olacaq head tegi. Fikir verin, açılan teg böyük və kiçiyin içində yazıldı. Bağlanan teg isə slashın içində yazıldı. Amma bizim başlığın adı hansı tegin içində yazılır deyirsə, o title teginin içində yazılır. Head'in funksiyası bundan ibarətdir. İndi keçirik body hissəsinə. Body hissəsində artıq bizim saytımızın gövdəsi başlayır. Body hissəsində biz renglər təyin edəcəyik, mətn təyin edəcəyik, siyahılar təyin edəcəyik. Bu şəkildə gedəcəyik. Məsələn, nəzəriyyədə də verildiyi kimi ardıcıl şəkildə baxacağıq ki, bizdə burada nələr verilib. İlkin versiyada baxın, misal üçün, bizim 6 səviyyəli başlıqlarımız var H1-dən H6-ya kimi. H1-in görürsünüz ki, yazılış qaydası daha böyükdür. H2 get-gedə balacalaşır. H6 isə lap kiçikdir. Bunu tətbiq etmək üçün
Mən sizə burada göstərmək istəyirəm. Məsələn, yazıram H1 tagi. H1 tagin içində yazıram, misal üçün, Hartviya. Hartviyanı yazdım, bağladım. Sonra H6 taginin içində isə fərqi görmək üçün yenə Hartviya sözünü yazıram. Və tagimi bağlayıram. Ctrl-save eləyirəm, gəlib brauzerimi mən yeniləyirəm. Fikir verin, Hartviya sözü gəldi, düşdü. H1 səviyyəsi daha böyükdür, görkəmlidir. H6 isə daha kiçikdir. Kitabda da verildiyi kimi. Sonra ardıcıl, sonra bizdə hırı tagi gəlir. Hırı tagi uzununa, yəni ayrıcı üfüqi düz xətt gedir. Hırı tagi ilə biz başdan başa bir xətt seçə bilirik. Təbii ki, indi mən burada başlıqları yazdım, amma məsələn, bunu silsəm, ya da fərqi qoydu qalsın. Hırı tegini qoyub, təkrar aşağıdan başlasam, Ctrl-save eləyirəm. Onsuz da bizim məsələmiz əsas bu teglərin görünüşünü göstərməkdir. Görsünüz, həmən o xətti çəkmiş oldu. Bir var, Word-də keçdiyimiz U underline. Onunla bunu səhv salmayın. Underline hər hansı bir sözə tətbiq edir, onun altından xətt çəkir. Link də həmçinin onun kimi çaşdırıcı ola bilər. Amma hırı tegi üfüqü düz xətt çəkir. Aydındır. Sonra biz bu tagi var. Bu tagi, bunu bilirsiniz də, bold deməkdir. Yəni qalın deməkdir, qalın tegdir. Strong isə gücləndirilmiş qalın deməkdir. Amma yazı shiftində fərq yoxdur. Yazı shiftləri eynidir. Sadəcə qalın shift deyəndə biz B götürürük, amma gücləndirilmiş, seçdirilmiş qalın deyəndə strong götürürük. Eləcə də I tagi bizdə mailidir, yəni italikdir. Amma seçdirilmiş, gücləndirilmiş italik deyəndə M tagidir. Bir də U underline, yəni altdan xətt çəkir. Bunların fərqlərinə də baxaq. Görək elə bir fərqi varmı? Çox da fərqi yoxdur. Misal üçün, kitab sözünü yazıram. Bu taginin içində kitab sözünü yazdım. Bu tagini bağladım. Sonra strong taginin içində yenə kitab sözünü yazdım ki, fərqi görək, bağladım. Və baxmayaraq ki, uşaqlar, baxın, mən burada enterlə eləyirəm. Onlar hamısı bir düz, bir sətr üzrə yazılacaq. Çünki burada enter eləməyin mənası yoxdur. Mən onun yeni sətirdən yazması üçün xüsusi teglərdən istifadə etməliyəm. Məsələn, I tegini istifadə edirəm, yenə kitab sözünü yazıram. Maili olacaq, maili teg olacaq. Yenə M tegini də yazıram. Və sonuncu underline, U tegini altdan xətt çəksin. Yazdıq. Ctrl-save eləyirik, yeniləyirik. Baxırıq ki, fikir verin, eyni sətirdə yazdılar. Baxmayaraq ki, mən orada hər birini yeni sətirdən vermişdim. Yaxşı, mən bunu əgər istəyirəmsə ki, yeni sətirdən olsun, o zaman məsələn, bu tegini verdikdən sonra bırı tegi, yeni sətirdən bırı tegidir. Sonra strongdan sonra da istəyirəmsə, yenə bırı tegini yazıram. Misal üçün, o birisini qoymadım elə. Ctrl-save eləyək, gələk baxaq. Fikir verin, ikisinə təyin etdim, digərlərinə təyin etmədim. Ona görə tətbiq olmadı və gördüyünüz kimi qalın shiftlərimiz eynidir. Maili shiftlərimiz eynidir. Sadəcə testlərdə deyiliş qaydası fərqlidir. Biri seçdirilmişdir, biri isə sadəcə məsələn qalındır. Seçdirilmiş mailidir, sadəcə mailidir, italikdir. Amma underline bir növdədir. Aydındır. Bura dedik ki, yeni sətirdəndir. Bir də var yeni abzasdan. Yeni abzasdan olanda biz P tegindən istifadə edirik. Bura tegini bağlamırlar, amma P tegini bağlayırıq. Məsələn, P tegini gəlib burada bağlasam, Ctrl-save eləyirik. Bəzi teglər var ki, bağlanma. Fikir verin, yeni sətirdən olanda tam altında yazılmışdı, amma abzas öz abzaslığını göstərir. Yəni, məsafənin yəqin ki,
olduğunu görürsüz. Və baxmayaraq ki, biz burada arada PTQ-ni yenə təyin etsək, misal üçün Ctrl+C eləyək, yeniləyək, görürsüz, hər birinə o abzas təyin olunacaq. Bu şəkildə olacaq. Sonra bura qədər kimisə nəsə sualı var, başa düşmədiyi. Yoxdursa davam edirəm. PTQ-ni burada göstərir. Yeni abzas deməkdir. Qalınlığını göstərir ki, məsələn, Qarabağ sözünə qalınlığı tətbiq ediblər, Azərbaycanı amma teksiz yazıblar. Ona görə fikir verin, Azərbaycan sözü sadədir, Qarabağ sözü qalındır. Eləcə də strong-u da elə tətbiq ediblər. Qarabağ sözünə italik tətbiq ediblər, Azərbaycan sözü sadə qalıb. M-i də həmçinin, U-nu da həmçinin. Sonra həm U-nu, həm I-ni, yəni həm underline, altdan xətt çəkilir, həm də maili. Yəni bu teqlərin hər birinin özünə öz xas xüsusiyyətləri var. Bunlara diqqət eləmək lazımdır. O zaman bizim Qarabağ görürsüz, həm alt çizgili, həm də maili oldu. Burada isə həm qalınlığı, həm də maililiyi tətbiq etdikləri üçün qalın və maili olub. Burada isə qalın və altdan xətti tətbiq etdiyi üçün həm qalın, həm altdan xətt. Burada isə hər üçünü tətbiq ediblər. Həm maili, həm qalın, həm də altdan xətt. Yəni bu şəkildə biz teqlərdən istifadə etmiş oluruq. Əgər hər kəs anladısa, gəlin testlərdə sınayaq, tətbiq edək. Birincinin cavabını hamı şəxsimə yaza bilərmi? Ya qrupa istəyirsiniz yazaq. Testdə həll eləyə gedək. Mənim şəxsim əgər hamıda var da məncə nöqtə qoyuram ki, yəni mənim nömrəmdə hamı yaza bilsə yaxşı olar. Aha, doğrudur. Xədicə doğru. Sürətli şəkildə gedəcək. Sadəcə istəyirəm ki, həm öyrənək, həm tətbiq edək ki, hər kəs anladığını anlayım. Nuriyə doğru, Sabina doğru. Adlarınızı da qeyd eləsəz sevinərəm. Cümşüd doğru, Məhəmməd doğru. Yox, adları olan uşaqlar bildim. Bilməyənləri deyirəm. Solmaz doğru. Sevinç doğru. İbrahim Xəlil doğru. Nihat doğru. Əla uşaqlar, möhtəşəmsiz, doğrudur. Mamedxan doğru. Deməli, veb səhifənin dedik ki, genişlənməsi ictimal və ictimaidir. İkinci sualın cavabı məntiqi olaraq dedik 2 hissəyə bölünür. Bunlar hansılar idi? Aha, bəli, doğru. Yox, hələ ki Xəlil yanlış yazıb. Hər kəs doğru yazıb. Afərin, Xəlil diqqətli ol. Gör nədə səhv elədin. Əsas 2 hissə. Aha, möhtəşəmsiz. Bəli. Əsas 2 əsas hissəmiz bizim head və body idi. C variantı doğrudur. Üçüncü sualın cavabı nə idi? Məryəm diqqətli ol. Ayrıcı düz xətt dedik, üfüqi düz xətt hansı teqnən idi? Aha, doğrudur. Hər kəs doğru yazır. Əla, hələ ki yanlış yazan yoxdur. Afərin uşaqlar. Göründüm ki, daha diqqətlisiniz. Bəli, hırı teqi bizdə üfüqi ayrıcı xəttdir. Dördüncü, ən böyük ölçüyə malik başlıq teqi bizdə nə idi? Aha, doğrudur, afərin. Yanlış cavab verən yoxdur, çox şükür. Əla. Afərin uşaqlar. Bəli, H1 ən böyük ölçüyə malik olan səviyyə başlığıdır. 5-ci, səhifənin əsas məzmunu özündə saxlayan tek hansıdır? Əsas məzmun nədə saxlanılır? Cümşüd doğru cavab verdi hələ ki. İbrahim Xəlil doğru cavab verdi. Digər uşaqlar diqqətli olun. Sonra Solmaz düzgün cavab verdi. Nihat. Səbina düz cavab verdi. Sevil. Uşaqlar, səhifənin əsas məzmunu onun gövdəsi deməkdir və o body olacaq. Yəni Y variantı doğru cavabdır. 6-da uyğunluğu müəyyən edəcək altdan xətt çəkilən qalın yazı və kursiv yazı. Hamısını, yəni aid olan hamısını götürəcəyik. Hansılar aiddirsə diqqətli şəkildə uyğunluğu seçirik.
Deməli, dolğun cavab verən, bir dəqiqə, Solmazdır, Nihatdır, İbrahim Xəlildir, Məhəmməddir, Nuriyyədir, Səbinadır. Yox, Səbinə səhvim var. Arazdır. Uşaqlar, altdan xətt çəkilən bildik ki, underline'dır. Birə Y uyğun gəlir. Qalın yazı biz dedik ki, B-dir, bir də strongdur. A, D uyğun gəlir. Kursiv yazı isə I ilə M-dir, B, C uyğun gəlir. Kimlər belə yazıbsa halal olsun. İndi keçirik uşaqlar. Bizim 3 növdə çox diqqətli oluruq. Bu əsas qəbula düşəcək suallardandır. Siyahılar hər zaman düşür. 3 növdə siyahımız var. Nizamlanmamış, nişanlanmış siyahılar gedir. Yəni nizamlanmamış da, amma nişanlanmışdı. Bir də nizamlanmış, sıralanmış, nömrələnmiş siyahılar gedir. Bir də izahlı təsviri təyin etmə. Rus bölməsində konkretli numerovanı, markirovanı и spisk определения. Təəssüflər olsun ki, Azərbaycan dilində çox-çox belə adlar verirlər çaşdırmaq üçün. İndi baxın, deməli, bizim bu nizamlanmamış, amma nişanlanmış olanlarımız ul-li gedəcək. Yəni, bu şəkildə yumrular, yumru dairə kimilər görəcəksiniz, içi dolu. Amma nizamlanmış, sıralanmış, nömrələnmiş bu şəkildə nömrələ olacaq. Ol teki ilə. Baxmayaraq fikir verin, ikisində də lidir. Neçə sıra deyəndə biz linin sayına görə təyin edirik ki, 4 dənə sıradır. 4 dənə sətir deməkdir. Aydındır. Amma ol teki bizdə burada fərqliliyi, yəni nömrələmə ilə verir, sıralanmış olur. Bir də var bizdə izahlı siyahı, təyin etmə siyahısı gedir. Bu da dılı teki ilə başlayır. Yəni başlıq kimi Bakını təyin edir, D-tığın içində Bakını yazır. D-dı onu elə bir təsvir edir ki, Bakı Azərbaycan paytaxtıdır və yaxud da Ankara Türkiyənin paytaxtıdır. Gəlin indi biz bunu tətbiq edək, daha yaxşı anlamaq üçün. Deməli, birinci başlayıram nizamlanmamış, amma nişanlanmış siyahıdan, yəni ul teqindən. Ul teqindən başlayıram. Li teqini təyin edirəm ki, misal üçün riyaziyyat. Liyini bağladım. Bir dənə də liy açıram. Tutalım ki, fizika. Bağ. Oy. Bir də informatika yazaq. Və ul teqini bağlayaq. Ul teqini bağladıq. Ctrl save eləyək. Gedək baxaq görək nə baş verdi. Yenilənməni veririk, görsünüz. Gözəl belə nişanlanmış, nizamlanmamış bizim siyahımız yarandı. Həqiqətən də biz 3 dənə lidən istifadə etdiyimiz üçün burada 3 dənə sətir yarandı. Deməli, neçə sətirdirsə və məsələn, ikinci sətirdə nə təsvir olunub, gedirəm, baxıram fizika. Üçüncü sətirdə nə təsvir olunub, informatika. Mən bu li hissəsini kopyalayıram və sadəcə bunu ol teqinin içində yazıram. Ol teqinin içində yazıb, ol teqini də bağlayıram. Ctrl save eləyib yenilənmə verirəm. Həmən siyahını mən indi nömrələnmiş versiyasını yazmış oldum. Bu bizdə nişanlanmışdı, bu isə nömrələnmişdi. Bu nizamlanmamışdı, bu isə nizamlanmışdı. Niyə nizamlanmışdı? Yəni məntiqi olaraq götürə bilərsiniz ki, çünki ardıcıl olaraq nömrələnmə gedir. Sonra bizdə dedik ki, təyin etmə, yəni nə idi bizdə? Burada izahlı siyahımız var. İzahlı siyahımız dılı teki ilə başlayır. Dılı teki ilə. D, T. D elə bir ki, title deməkdir da, yəni başlıq deməkdir. Necə ki, orada yazılmışdı Bakı və yaxud da Hardware yazaq. Hardware. Hardware bizdə nədir? Aparat təminatı. Yazıram aparat təminatı. Aparat təminatı. Yazdım və istəsəm bir dənə də, məsələn, software yazaq. Yenə başlıq seçirəm. Bu dəfə də software yazıram. Yenə onu izah edirəm. D-dı, elə bir doldurur da, onu doполнить eləyir.
təsvir edir ki, software nə deməkdir? Proqram təminatı deməkdir. Proqram təminatı deməkdir. Bəli. Bunu da bağladı və sonda mütləq şəkildə dulu teqimizi bağlayırıq. Ctrl-save eləyirik, yeniləmə veririk. Baxın, görürsünüz necə bizdə təsvir verilmişdirsə, dimdə başlıq belə yazılır. Burada abzas görürsünüz, tab aralığı var. Aparat təminatı, yəni bu görüntünü harda görsəz, siz artıq bilməlisiniz ki, burada hansı siyahı tətbiq olunub, izahlı siyahı tətbiq olunub. Aydındır? Bu bizdə oldu izahlı siyahı tipi. Sonra gəldik indi cədvəl hissəsinə. Cədvəl hissəsində bizim cədvəlin təyin olunması table tagi ilə başlayacaq. Tırı elə bir table rows deməkdir. Yəni sətir deməkdir. Necə ki sətirlərdə r var, tırıda da r var. Tırı tagi bizim sətirlərimizin sayını bildirəcək. TH tagi sütun başlıqlarıdır. Yəni neçə dənə sütun başlığı var, onunla bilirik ki, orada neçə sütun olacaq. TD də hər bir elə bir table doldurur. Bizim hər cədvəlin içini doldurur. Aydındır? TH ilə TD-nin fərqi ondadır ki, TH sütun başlığı olduğu üçün daha qalın, daha görkəmli göstərir. Amma bəzi testlərdə TH yerinə TD istifadə olunur. Yəni bu da mümkündür. Bunu göz ardı edə bilmərik. Cədvəlimizi necə yaradacağıq? Məsələn, yazıram table. Bir də cədvəlin yaranma şəklində bir nüans var ki, fikir verin, burada cədvəli yaradıblar bu şəkildə. Amma cədvəl şəklində deyil. Niyə? Çünki table-dan sonra mütləq şəkildə border olmalıdır ki, o xəttləri təyin etsin. Yəni border sırf xəttləri təyin edir. Fikir verin, burada borderi təyin ediblər. Bu bir onun elə bil qalınlığıdır. Onu yaza da bilərik, yazmaya da bilərik. Və border olduğu üçün artıq cədvəl şəklində görsənir, xəttlər də bilinir. Border olmasa o xəttlər görsənməyəcək, olmayacaq. Fikir verin, burada teoretiklərini saysaq, bax, birinci sətir deməkdir, birinci sətri bağlayıb. İkinci sətir deməkdir, üçüncü sətir deməkdir, dördüncü sətir, bir də burada 5 var. Həqiqətən baxırsan ki, 1, 2, 3, 4, 5 sətirdir. Bəs neçə sütundur? Hamısını saymaya ehtiyac yoxdur. Bir dənə sütun başlıqlarını sayırsan ki, 1, 2, 3 dənə sütun başlığı varsa, deməli 3 sütundan ibarətdir. Aydındır? Gəlin indi özümüz də bir cədvəl quraq. Table yazdıq, borderi də yazaq, amma bordersiz də denəyərik. Bunu yazdıqdan sonra mütləq şəkildə sətirdən başlayırıq. Birinci sətirdə misal üçün yazıram ki, tutalım ki, çıxış qurğuları, xaric etmə qurğuları məsələn, xaric etmə qurğusu. Shift-i dəyişmirəm, onda çətin olur. Deməli, xaric etmə qurğusu. Herin içində yazdım. Ay. Bizim sütun başlığımızdır, TH. Sonra digər TH-ın içində də yazırıq, məsələn, daxil etmə qurğusu. Bunu da bağladıq və təbii ki, sətrimizi də bağladıq. Bizim birinci sətrimiz 2 sütun başlığı ilə tamamlandı. İndi ikinci sətirdə mən başlamalıyam bu sütunların hər birini doldurma. Məsələn, birinci sütunda, birinci sətrin birinci sütunu nə olmalıdır? Xaric etmə qurğusudursa, xaric, daxil etmə. Xaric etmə qurğusudursa, TD-lərlə başlayacağam. TD. Yəni içini doldururam. TD ilə xaric etmə qurğusu məsələn printer. Printeri yazdım, bağladım. Sonra daxil etmə qurğusudur. Yenə TD ilə. Bu dəfə də yazıram skanner. Yazdım, bağladım. Və sətrimi də bağladım. Aydındır. Neçə sətirdən ibarət oldu? 2 sətirdən. Mən bunu artıra da bilərəm. Məsələn, 3-cü sətrə də yenə eyni qayda ilə yenə diqqət eləyirəm ki, TD ilə, məsələn, ilk birinci
yəni növbəti sətrin birinci sütunu mütləq şəkildə xaric etmə qurğuları olsun. Məsələn, bu dəfə də monitor yazıram ki, o alt-alta düzgün şəkildə ardıcıllıqla düşsün. Yenə TD daxil eləyirəm və daxil etmə isə klaviatura olsun. Klaviatura. Bunu yazdım və mütləq şəkildə sətrimi bağlayıram və son olaraq da cədvəlimi bağlayıram. Aydındır? Baxın, cədvəli açdım, sətrimi yaratdım. Neçə sətr oldu? 1, bağlandı. 2, teri və 3-cü sətr. Neçə sütun oldu? TH-larla baxıram ki, 2 sütun oldu. İndi Ctrl-Save eləyib yeniləyirəm ki, həqiqətən də tətbiq olundu mu? Görsüz, belə bir görkəmli cədvəlimiz yarandı. Xaric etmə qurğusunu görsüz, yazılışı belə dəyişikdir. Niyə? Çünki TH-ın içindədir, qalındır, başlıq kimi digər TD-dən fərqlənir. Fikir verin, printer monitor xaric etmənin altında düşdü. Niyə? Çünki mən təyin etməni düzgün etdim. Hər sətirdə birinci olaraq, necə ki, sütun başlığı birinci xaric etmə gəlir, birinci olaraq mən printer monitor verdim. Amma ikinci olaraq skaner klaviatura yazdım ki, daxil etməyə aid olsun. Necə ki, kitabda verilmişdi, biz indi bax burada border sözünü yığışdırsaq, Ctrl-Save eləsək və yeniləsək, görsüz, xətt getdi. Yəni, o xəttin önəmi həmən o border sözünə görədir. Təkrar yerinə qaytarıb save eləsək, bizim cədvəlimiz alınacaq. Bura qədər kimsə sualı var, başa düşmədiyi hər hansı bir hissəsi. Yoxdursa, gəlin bunu da tətbiq edək, gücləndirək, nə öyrəndik? Birincinin cavabı nə olacaq? Hamı göndərsin. Nizamlanmamış deyir. Diqqətli olaq. Nizamlanmamış. Aha, Məhəmməd, Cümşüd, Nihat doğru cavab verdilər. Digər uşaqlar diqqətli olun. Yox, nizamlanmamış. Necə? İndi hal-hazırda baxa bilmirəm. İnşallah dərsdən sonra baxacam. Sabina düz yazdı. Digər uşaqlar səhvlərinizi çalışın düzəldin. Məryəm düz yazdı. Aha, İbrahim Xəlil, yox, diqqətli ol. Nizamlanmamış siyahılarını formalaşdırmaq üçün. Baxın, nizamlanmamış, yəni nişanlanmışdan söhbət gedir. O bizdə ulli idi uşaqlar, ulli idi. Çoxunuz ulla olu seçirsiniz, o yanlışdır. Ul nizamlanmamışdı, ol nizamlanmışdı. İkisini qarışdıra bilmərik. Nizamlanmamış deyəndə ulli olacaq. Bəs nizamlanmış deyəndə nə olacaq cavabımız? Bu dəfə düşünürəm ki, hamı doğru cavab verəcək. Demişdim ki, Cümşüd diqqətli ol. Cümşüddən başqa hələ ki, hər kəs doğru cavab yazıb. Nizamlanmış, nömrələnmiş, bəli, olacaq olli, doğru cavabdır. Sonra izahlı siyahılarımız hansı idi? Təyin etmə siyahılarımız. Sevil, diqqətli ol. Aha. Deməli, Solmaz düzdür. Xədicə düzdür, Cümşüd düzdür, Sevil düzdür, Nəzrin diqqətli ol, Məhəmməd diqqətli ol, Nihat düzdür, yox, səhvdir. Nuriyə düzdür, Səbina düzdür, Məryəm düzdür. Biz dedik ki, dılı, dıtı, dıdıdır. Belə. Dördüncü, gəldik, indi bax, neçə sütundur deyir. Baxın, görün, sütunu biz sayını nəyə, hansı teqə əsasən təyin edirdik və cavab nə olacaq? Aha, Nihat, Məhəmməd, Nuriyə, Solmaz, doğru cavab verdi. Xədicə yox. Başqa? Məryəm doğru, Cümşüd doğru. Afərin uşaqlar, möhtəşəmsiz. Səbina doğru. Deməli belə uşaqlar. Biz dedik ki, sütunların sayını TH sütun başlıqlarına əsasən tapa bilərik. Ehtiyac qalmır TD-lər. TD-lərə də baxsaq 2 dənə, hər sətirdə 2-2-dirsə, deməli 2 sütundan ibarətdir. Bəs yaxşı, burada sətir sayı soruşsaydılar uşaqlar. Burada neçə sətir var? Kim yazın görək, sayı yazın görək, neçə sətir var? Neçə sətirdən ibarətdir? Xədicə doğru. Aysel, Nuriyə, Məryəm, Cümşüd, afərin sizə, Xəlil. Səbinə,
Məhəmməd, yox, olmaz, diqqətli ol. Sevil, yox. Rəhmə düz və Nihat düz. 3 sətirdir uşaqlar. Tırı ilə bilirik də, Cəfər düz. Baxın, bir tırı burada açıldı, ikinci tırı burada açıldı, üçüncü tırı da burada açıldı. Deməli, 3 dənə sətrimiz var. 5-də deyir ki, baxın, həmən o bayaq təyin etdiyimiz cədvəli və daxili xanaları əhatə edən xətləri formalaşdıran hansı tek idi? Məhəmməd Solmaz doğru cavab verdi. Xədicə də, İbrahim Xəlil də, Nihat da, Rəhimə də, Səbina da, möhtəşəmsiz uşaqlar, afərin Nuriyə də. Bəli, border teki bizdə xətləri təyin edirdi. Doğrudur. 6-da uyğunluğu müəyyən edin deyir. Deməli, biz burada xana sayını da tapmalıyıq, sətri də, sütunu da uyğunlaşdırmalıyıq. Uyğunlaşdıraq baxaq. Neçə əslində birinci sətrimiz var. Sonra neçə sütunumuz var. Sətirlə sütunun da kəşməsi bilirsiniz də hasili xana sayını verir. Hı -hı. Deməli, kimlər doğru yazdı? Cəfər, Məhəmməd, Səbina, İbrahim, Nuriyə, Həsən, Nihat. Maşallah, yazan hər kəs doğru yazıb. Sevil, Rəhimə, Cümşüd yox, diqqətli ol. Xədicə, olmaz, diqqətli ol. Baxın, uşaqlar, biz dedik ki, sətir sayını nəyə əsasən bilirik? Teriyə görə. Birinci sətir burada, ikinci teri burada, üçüncü teri burada, dördüncü teri də burada. Deməli, 4 dənə sətir varsa, 3-ə nə uyğun gəldi? B uyğun gəldi. Sütun sayını dedik ki, TH-a görə bilirik. 3 dənə burada TH var. 1, 2, 3. Deməli, 3 dənə sütun var. İkinci Y oldu. Sətirlə sütunu, yəni 4-ü də 3-ə vurduqda xana sayını tapmış oluruq. 12 də xana sayıdırsa, 1-ə də D uyğun gələcək. Yəni, doğru cavab 1D, 2Y, 3B'dir. Sonra gəldik indi əsas məsələyə. Deməli, biz qəbulun birinci hissəsini, birinci düşən sualını təyin etdik. Həmişə siyahılar düşür və cədvəl düşür. Bu hissəni anladıq, bildik. Düzdür, yeni çıxmış topludan da bəzi misalları tətbiq edəcəyik sonda. Amma bunu öyrənə-öyrənə gedirik deyənə çox diqqətli olun və nə sizə aydın olmasa soruşun. Gəldik indi biz əsas yəni arxa fon şəkli var, fon rengi var. Fon şəkli deyəndə background'un içində biz təyin veririk. Məsələn, hər hansı bir faylın şəklini əgər təyin etmək istəyiriksə. Big color bizdə rəng dəyərini təyin edir. Text, yəni rəng dəyərini mətn yazısında əgər istəyirəmsə, text tag ilə bunu təyin etmiş oluram. Link rəng dəyərini, yəni bir var istinadın rəngi, bir var keçid olunmuş rəng, bir də var ki, aktiv istinad. Yəni 3 növdə istinadımız var. Sadə istinad, keçid olunmuş istinad, bir də aktiv istinad. Mətnin rəngi deyəndə elə text atributundan istifadə edirik. Bunların hər biri atributdur uşaqlar. Bunların hər biri atributdur. Taglə atributun fərqini mən sizə indi testdə izah eləyəcəm. Həmişə o böyük, bəli. Yəqin ki, 1 saata kimi bitər. Gəldik məsələn image, şəkil təyin etmə tagimizə. Image tagimizi tamamlayan həmişə sırıcı atributudur. Yəni necə ki, biz burada cədvəli quranda table-dan sonra border atributundan istifadə etdik. Bax, table tagdir. Yəni bu işarənin yanındakı tagdir. Amma boşluqdan sonra, yəni tagdən sonra yazılan
atributdur. Border atributdur, table tagdir. İndi burada da image tagdir, amma image sırıcı ki yazılır bu hissədə. Sırıcı bunun atributudur və sırıcı olmasa necə ki burada bordersiz table cədvəl qurula bilmir. Burada da sırıcı olmasa image qurula bilmir. Gəldik məsələn, baxın belə bir şəkil yaradıblar. Image sırıcının içində həmin şəklin failini yerləşdiriblər. Onun uzunun məsələn eni, width eni deməkdir. 300-dür. Uzunluğu isə 200-dür. Yəni hündürlüyü isə 200-dür. Belə təyin etmək olur. Sonra istinadlardan. Əgər mən hər hansı bir link əlavə etmək istəyirəmsə, ahrefdən istifadə edirəm. Ahref artıq orada bir linkin olduğunu bildirir. Baxın, məsələn, lokal kompüterdə var, ən çaşdırıcı hissədir və həmişə də qəbullara düşür. Burada diqqətli olaq. Burada nə ilə biləcəksiniz? Əgər protokol varsa, baxın, HTTPS 2 nöqtə, bu FTP də ola bilər, bu yəni fərqli adda HTTP də ola bilər. Yəni burada əgər 2.2/ görürsünüzsə, bu artıq protokol deməkdir. Protokolla başlayan hər şey internetə istinaddır. Amma bunusuzdursa, deməli bizim kompüterimizə istinaddır. Yəni lokal kompüterdə olanda fikir verin, burada protokol yoxdur. Sadəcə failin adı var, ona görə lokal kompüterə istinaddır. Amma burada protokol olduğu üçün bu bizim internetdəki sayta istinaddır. Burada da protokol var, görürsüz, digər sayta. Burada baxın, protokol yoxdur, qrafik failə, yəni bizim kompüterimizdəki olan qrafik failə nədir? PNG-dir, ona görə. Bu səs failinə, yenə bizim kompüterimizdə olan səs failinə istinaddır. Və burada sizcə nəyə istinad olacaq? İnternetə yoxsa lokal kompüterə? Kim deyər? Hı? Bəli, lokal. Niyə? Çünki yenə burada protokolumuz olmadığı üçün lokal kompüterə istinad oldu və fikir verin, həm istinadı yerləşdiriblər, həm istinada əsasən şəkli də təyin ediblər. Yəni bu şəkli klikləyəndə bu istinada keçid edəcək. Gəlirik ki, belə bir misallarımız var. Bunu etməmişdən öncə istəyirəm ki, sizə bunları göstərim. Ən azından bir dənə şəkli necə təyin edirik, istinad necə olur, onları təyin edək. Məsələn, image sıracını təyin etmək üçün bizim şəklə ehtiyacımız var. Varmı şəklimiz? Baxaq görək. Şəklə girmək üçün biz onun svoystvasından istifadə edəcəyik. Svaystva hissəsində bizim burada böyük bir burada linkimiz olmalıdır. Bu linki kopyalayırıq, gəlirik öz Sublime Text hissəsinə. Bunu buraya yapışdırırıq və misal üçün yaza bilərik ki, tutalım. Ya da yazmadan görək nə olur. Yeniləyirik. Şəkil görsüz düşmədi, hə. Niyə şəkil düşmədi? Çünki düzgün yerdən kopyalamadıq linki. Deməli. Şəkli düzgün yerdən kopyalamayanda şəkil bəzən görsənmir. Və image tagi necə bırı tagi kimi bağlanmır. Yeganə taglərdir ki, onlar bağlanmır. Bizim şəklimiz istəmir görsənmək. Ya, linkimiz doğrudur amma. Bax, bu option linkdir, bu düzdür. Əslində görsənməlidir. Hə, bildim niyə. Bir dəqiqə.
Yine uzun da verə bilərik. Alt yenə eynidir. Uzantısı var, JPG-dir. Yəni özünün uzantısını vermişəm. Sadəcə yox, təyin edə bilərik. Misal üçün, onun uzununu təyin edə bilərik, enini təyin edə bilərik. Yenə göstərməlidir. Bəzən belə tutulmalar olur əslində. Şimdi gedəcək. Şəklə klikləyəndə bu bunu açmalıdır. Nəsə oldu yəqin ki. Bir də link məsələsi var uşaqlar. Link A hərflə. A hərflə verəndə biz burada yenə eyni qayda ilə istədiyimiz linki bura çap edə bilirik. Məsələn, team edu.az açsaq və bu linki kopyalasaq, gəlirik saytımıza. Yapışdırırıq və yazırıq məsələn dim yanında. Və mütləq şəkildə A hərf A-nı bağlayırıq. Image-də bağlanmır, amma bunda bağlanır. Kopyaladıq. Burada fikir verin, dim düşdü. Daha yaxşı aydın olması üçün məsələn mən burada PTG-ni təyin eləsəm, abzasdan olacaq. Ctrl-save eləyirəm. Dim düşdü aşağı. Görürsüz? Bəzən bunu underline-a səhv salırlar. Çalışın səhv salmayın. Çünki göy rəngdə, bənövşəyi rəngdə olanda artıq bu keçid deməkdir və yaxınlaşanda sağ əl şahadət barmağı ilə görsənəndə bu orada linkin olduğundan xəbər verir. Gördünüz, getdi özü açdı bizim linkimizi. Bu da belə. İndi sırf o hissəni tətbiq etmək üçün görək burada cavablarınız nə olacaq? Birincidə fon şəkli deyəndə hansı atributun içində olacaq? Atribut soruşur. Əslində yox, burada tag olmalıdır. Atribut yox, tag olmalıdır. Hansı tagin içində? Yox, o bizdən cədvəli idi axı İbrahim xanım. Bəli, Məhəmməd, Səbinə, Cəfər, Cümşüd, Sevil, doğrudur, Rəhmə yox. PTG biz bilirik ki, abzasdır. Head bilirik ki, başlıqdır. Table cədvəldir. H1 başlıq səviyyəsidir. Bu isə body olacaq. Body'nin içində hər şey təyin olunur. Body tagin içində rəng verilir, istinadlara rəng verilir, tekstə rəng verilir. İkincidə web səhifənin fon şəkli hansı atributla müəyyən olunur? Fon şəkli deyəndə, bəli, Sevil doğru, Məhəmməd yox. Fon rəngi başqa, şəkil başqa. Səbinə doğru, Xəccə yox. Nihat doğru, Həsən doğru, Məryəm doğru. Nuriyə doğru. Bəli, background doğru cavabdır. Background olacaq. Fon rəngi deyəndə big colordur. 3-də qrafik faylı web səhifənin məzmununa yerləşdirmək üçün istifadə olunan tag hansıdır? Qrafik faylı web səhifənin məzmununa yerləşdirmək üçün tag. Burada əslində tag yox, atribut getməlidir. Tag deyəndə image-dir, amma atribut deyəndə sırıcı gedir. Çünki qrafik fayldan söhbət gedir. Burada biraz səhvlik olub. İndi gələk doğru qeyd olunmuş istinada. Yazılış olaraq görək kimlər doğru cavab verəcək, hansı yazılış doğrudur.
Çünki qəbul sualında həmişə belə istinadlar düşür. Belə suallar düşür. Bir sualımız da bundan ibarətdir. Aha, Sevil doğru cavab verdi. Nuriye'də, Nihatda, Cümşüddə, bəli. Afərin sizə uşaqlar. Başqa? Rüstəmdə düzdür, Məryəm yox. Səbinə düzdür, Cəfər yox. Rəhmə düzdür, Məhəmməd yox. Baxın uşaqlar, seçim etsək. Sırıcı olmayacaq, hırıfı olmayacaq, y olmayacaq. Üç dənə variant getdi. Qaldı A-B variantında. Cavab A-dır. Niyə A-dır? B-də fikir verin, bu hissəni unudublar. Həmişə A hərf açılan, bağlanan, yəni böyük və kiçik bu işarənin içində yazılır. Sonra burada bağlanır. Aydındır? Ona görə A variantı doğrudur. İndi 5-ə baxaq. Həm qrafik fail deyir, həm də istinad deyir. İkisi birində. Görün hansı doğrudur, dolğun cavab hansıdır və teqlərin yazılış qaydası da ona da çox önəm verməlisiniz. Yox, Cəfər yanlış, Sevil doğru, Cümşüd doğru. Rəhimə yanlış, Nuriyə yanlış. Nihat yanlış. Uşaqlar, gəlin indi baxaq niyəsinə. Məhəmməd doğru. Deməli, bizə qrafik fayl lazımdır, bir də istinad lazımdır. A hərflə başlamalıdır mütləq şəkildə. Ona görə C ilə D-nin olma ehtimalı yoxdur. Bu getdi. Məryəm yanlış. A ola bilməz. Niyə? Çünki bu A teqi ən axırda bağlanmalıdır. Yəni bu A teqindən sonra qrafik verilibsə, artıq bunun məzmunu ölmüş olur. Yəni belə bir şey mümkünsüzdür. B teqində hər şey okeydir, amma ki image dura-dura, yəni buna baxa bilmərik də. Bu sadəcə və sadəcə lokal kompüterdəki qrafik faylə istinaddır. Aydındır. Amma Y teqində dolğun cavabdır. Həm image sırıcı var, həm A teqi açılıb, burada da bağlanıb. Ona görə Y variantı doğru cavabdır. Aydındır. Ona görə bu nüanslara, xırdaçılıqlara diqqət etmək lazımdır. 6-da mətnin rəngi biyəx var idi. Keçid olunmuş link, aktiv link. Cümşüd doğru. Cəfər doğru. Nihat diqqətli ol. Məhəmməd doğru. Səbina doğru. Sevil yox. Məryəm yox. Nuriyə doğru. Uşaqlar, mətnin rəngi deyəndə bu tekstdir. Elə mətnin özüdür. Ona görə 1-ə A uyğun gəlir. Keçid olunmuş V linkdir. 2-yə D uyğun gəlir. Aktivdə elə A linkdir. C uyğun gəlir. Gəldi ümləşdiriciyə. Başlıq zolağındakı. Mən, tamam. Başlıq zolağındakı nəyi təyin edirdik? Yazını, bax yazını. Yazını nəyin içində, hansı teqin içində yazırdı? Cümşüd doğru, Məhəmməd diqqətli ol, Cəfər doğru. Lap başda hansı teqin içində yazmışdıq, onu təyin edin. Məhəmməd doğru. Sevil, Məryəm yox, diqqətli olun. Nihat doğru. Yox, Rəhimə. Sabina doğru, Məryəm doğru. Xəlil, Nuriyə diqqətli olun. Demişdim ki, bax bu informatika dərsləri sözünü nəyin içində yazmışdıq, hansı teqin içində? Bəli, title teqinin içində, diqqətli olun. Bir var ki, başlıq zolağındakı, yəni təyin edən teq, o olacaq head, yəni başlıq teqi headdir. Amma yazı sözü varsa, yazını title təyin edir. 2. Əsas rəng sxemi. Hansı teqdə atributla müəyyən olunur? Yenə burada teq məsələsidir, atribut deyil. Aha, doğrudur, Məhəmməd, Səbina. Həmişə
Yadınızda saxlayın, rənglər, şəkillər, hamısı hansı teqin içində verilir? Body teqinin içində verilir. Doğrudur. Ay, sağ ol. Üçüncü, indi burada qrafik faylın yerləşməsi. Görün hansı doğrudur? İstinada ehtiyac varmı? Yoxsa yalnız qrafik fayl lazımdır? Hər sözə diqqətlə yanaşırıq ki, doğru cavabı tapmış olaq. Cümşüd doğru cavab verdi. Afərin, Məhəmməd doğru cavab verdi. Cəfər Xəlil, diqqətli olun. Səbinə doğru, Nuriyə doğru. Nihat, diqqətli ol. Rəhmə, diqqətli ol. İndi deyəcəm sizə, niyə sizin seçdiyiniz variantlar yanlışdır. Yox, Cəfər, yox, Məryəm. Deməli, bizə qrafik lazımdır. Qrafik bilirik ki, image sırıcı ilə başlayır. A bağlananla başlayıb, heç vaxt tek bağlanan teklə başlamır. A sırıcı da yanlışdır. İstinad da bizə lazım deyil. Çünki bizdən istinad tələb olunmur. Bizdən qrafik faylın yerləşməsi deyir. Qalır C və D variantları. C variantında image bağlayıb, mən sizə demişdim ki, bırı teki ilə image teki bağlanmır. Ona görə D variantı doğru cavabdır. Aydındır. Sonra dördüncüdə yenə diqqətli olaq. Qrafik faylə istinad. Yenə qrafik fayldır və istinad. Bəli, Cəfər doğru. Çox düşünməməlisiniz məncə. Nuriyə düz. Nihat diqqətli ol. Məhəmməd Cümşüd yox, səhvdir. Rəhmə düz. İstinad deyirik uşaqlar. Yeganə bir dənə variantdır. Yəni onun siz necə düşünməyə bilərsiniz? İstinad deyəndə konkret A hərflə başlamalıdır. A hərflə də başlayan yalnız B variantıdır uşaqlar. İstinad deyəndə yadınızda saxlayın. Image ilə başlaya bilməz. Üstünlük istinada verilir. A hərflə başlamalıdır. Və istinadların yazı rəngi hansılarla dəyişir? 3 cürə bizim istinadlarımız var idi. Hansı idi onlar? Cümşüd düz, Səbinə düz, Cəfər düz, Sevil düz, Məhəmməd düz. Bəli, biz dedik ki, linkdir, A linkdir, bir də V linkdir. Yəni link deyəndə ancaq bunlara baxın. 6 kursiv yazılı hansıları idi bizdə? Kursiv yazılı. Məhəmməd düz, Maili kursiv yazılar. İbrahim Xəlil düz, Nihat düz, Məryəm düz. Cəfər, Sevil, Nuriyə, Rəhmə düz, afərin. Bəli, doğru cavab verdiniz. Bu İ və M-dir. Qalınlarımız hansılardır? Məhəmməd, Nihat, İbrahim Xəlil doğru cavab verdiniz. Rəhimə, Cəfər, Məryəm, Nuriyə, Səbinə, afərin. Bəli. Qalınlarımız da B strongdur. Düzdür. Gəldik indi əsas məsələyə. İndi biz kod yazacağıq uşaqlar. Necə bir kod yazırıq? Birincini mən sizə göstərirəm. İkincisini siz eləyirsiniz. Misal üçün, bizə deyir ki, nizamlanmış. Nizamlanmış bilirsiniz də, nömrələnmiş deməkdir. Deməli, mən birinci all tagi ilə başlayıram. All tagi ilə başladım və li taginin içində mənə deyir ki, birinci mərhələdə iştirakçılara bütün komandaların adlarını özündə saxlayan nizamlanmış və nizamlanmamış. Komandalarımız bizim hansılardır? Məsələn, Zəfər komandasıdır, Qartaldır. Deməli, birinci linin içində nə olacaq? Zəfər olacaq. Lini nədim? Bağladım. Lini bağladım. İkinci linin içində ikinci komandamız nədir? Qartal olacaq. Siz də mənə nizamlanmamışı təyin edin. Bu şəkildə. Bu kodu yazın. Üçüncü liyimiz bizim Simurgdur. Bu qədər yazsaz kifayətdir. Simurg. Liyini də bağladım. Liyini bağladıqdan sonra olu da mütləq şəkildə bağladım. İndi nizamlanmamış hansı olmalıdır? Onu siz yazın, göndərin, baxın.
Aha, Nihat doğru, əla, səhvsiz. Bir dənə sənin səhvin gör hardadır? Nəyi unutmusan? Nəyi yazmamısan? Bir dənə səhvin var. Möhtəşəm, Sabina, səhvsiz. İbrahim Xəlil. Yo, yo, yanlış. Nizamlanmamış o tegi yanlış yadında qalıb. Sən təyin etmə tegini yazmısan. Nizamlanmamış, nişanlanmış hansı idi? Aha, Məhəmməd. Tam doğru, səhvsiz. Yox, bir dənə səhvim var. Tap görüm hardadır. Nuriyə. Tam doğru, səhvsiz. Möhtəşəmsiz. Rəhimə. Tam doğru, səhvsiz. Cəfər. Nəyi unutmusan? Məryəm. Nəyi unutmusan? Sən bağlananla açılan teqin fərqi yoxdur. Bəli, bəli, düzdür. Düzəltdim Məhəmməd, səhvsiz. Deməli uşaqlar, nizamlanmamış, nişanlanmış bizdə ul teqidir, ul. Ul teqinin içində biz li teqini açırıq, səfər, lini bağlayırıq. Yenə lini açırıq, 3 dənə qartal, lini bağladıq. Üçüncü lini də açırıq, simurq yazırıq. Liyimizi bağladıq və sonuncu ulumuzu da mütləq unutmadan bağlayırıq. Bu oldu bizim kodumuz. Bu belə. Sonra keçirik digər kodumuza. Burada artıq siz, baxın, şəhər adını qalın teqin içində siz özünüz yazasınız. Bir də bu tip məsələləri heç vaxt HTML-lə, body-ilə, head-lə başlamayın. Yalnız, məsələn, bırı tegi ilə başlaya bilərsiniz, amma məsləhətlidir ki, P tegi ilə başlayasınız. Yeni abzasdan, yəni P tegi ilə qalın şifti tegi bilirsiniz. Şəhər adını qalın teqin içində yazasınız. Məsələn, Bakı. Bakı sözünü qalın teqin içində yazasınız. Komandanı kursiv, yəni kursiv teqin içində komanda, məsələn, Zəfəri yazasınız. Üst sayı isə alt xətt olsun. Yəni bir dənə Bakı, Zəfər və 5 yazın. Bakı, Zəfər və 5. Bunları yazın. Yazıram ki, burada görəsiz Bakı, Zəfər komandadır, 5 də üst sayıdır. Deməli, Bakı qalın teqin içində olmalıdır. Sonra nə dedi? Kursiv maliyyə, yəni kursiv bizdə komanda adı olmalıdır. Amma üst sayı isə alt xəttli. Alt xəttli. Bunu qəşə təyin edin, göndərin, baxın. Kim necə yazacaq kodu. Deməli, Nihat yazdı. Möhtəşəmsən Nihat babi. Səhvsiz, əla, süpersən. Səvinə. Bəli, düz qəşəng. Doğrudur Səbinə. Məhəmməd. Düzdür. Rəhmə. Düzdür. Sonda P-ni bağlamağı unutmayın. P tegi bağlanır. Hə. Bax gör Cümşüd nəyi unutmusan Bakıda. Nə yazmalıydın birinci? 12-ni yazmısan. Burada 5-dir. Say. Başqa yazan var?
Deməli, uşaqlar, belə olmalı idi. PTQ-mizi yazdıq. PTQ-mizi yazdıqdan sonra bizə qalın lazımdır. Qalın teqimiz bilirik ki, B teqidir. B teqinin içində yazdıq Bakı sözünü. Bakı sözünü yazdıqdan sonra B teqimizi bağladıq. Sətri davam edə bilərəm, altından da yaza bilərəm. Fərqi yoxdur. Məsələn, davam edirəm. Kursiv lazımdır. İ teqinin içində Zəfər komandasını yazıram. Yazdım, i-ni də bağladım. Və son olaraq da alt xətlidir. Onun da içində mən 5 yazdım sayı. Onu da bağladım. Sonda P-mizi də bağladım. Aydındır. Bu şəkildə ardıcıllıqla işlədik. Və gəldik sonuncu hissəyə. Sonuncu hissə bizdə cədvəl qur deyir. Görək cədvəli kimlər necə yadında saxlayıb. Cədvəl hansı teqlə başlayırdı? Sətir hansı teqlə? Sadəcə və sadəcə siz sütun başlığında şəhər və komanda yazacaqsınız. Bir dənə sətir burada olacaq. İkinci sətirdə isə, məsələn, şəhərə Bakı yazın, şəhərə Bakı yazın. Komandaya isə Zəfər yazın. Bir dənə bunu yazın, göndərin, görüm kim necə bacaracaq. Görək cədvəl kimlər qura biləcək. Bunu qura bilsəz, artıq siz heç bir, yəni testdə çətinlik çəkməyəcəksiniz. Deməli, siz mahiyyəti anladınız deməkdir. Yəni, sonda nəyi unutmusan? Nihat bax gör. Bir də yenə sütun başlıqlarında da bir şey unutmusan. Axı komandanı da qeyd eləməlisən. Sənin bir dənə sütun başlığın var. 2 dənə daxı burada. Yox, Cəfər, belə olmaz. Teqlərlə verməliyik. Table-da nəyə unutmusan Cəmşid? Qalan hər şey superdir. Yerli yerindədir. Bizə dənə bax gör table-da nə unutmusan? Hadi uşaqlar, siz bacarasınız. Yazın, göndərin görək, tənbəllik etməyin. Görüm kim necə başa düşdü, nə yazdı. Aha. Nuriyə, TH-ları açmısan, bəs nə vaxt bağlamağı düşünürsən? Sözü yazdıqdan sonra hər dəfə bağlamalıyıq. TD-lər də həmçinin. Table da sonda bağlamalıyıq. O səhvləri düzəlt. Ardıcıllıq düzdür. Məhəmməd. Yox, Məhəmməd, sən sətirlə sütun başlıqlarını qarışdırmısan. Tamına səhvsiz deyəcəkdim ki, Rəhimə. Table sözündə başlıqda səhvin var, düzəlt. Border için. Ben düzelttim. Nihat, baxıram. Tamam. Bəli, tamına əla, möhtəşəmsən. Düzdür. Səhvsiz. Yaxşı, Məhəmməd. Yox, düzəltməmisən. Sətir tırıdır. Sütun başlığı TH-dır.
Deməli belə uşaqlar, mən yazıram indi. Baxın kimlərdən nə çatışmırdı, təyin etsin, düzəltsin. Kim idi bu? Bir dəqiqə, yaxşı son baxışa da baxım. Hə, Rəhimə, yox, table sözündən border table boşluqla olur. O aradakı şeyi götür. Səbina düz, Nuriyə. Ay, sağ ol qızım. İndi düzdür. Zəfər. Bax, indi yazıram. Baxın görün nəyi səhv eləmisiniz, nəyə qaçırtmısınız. Deməli table tagi ilə başladıq. Table, border bu şəkildə yazıldı, bağladıq. Sonra tr tagini açdıq. Tr tagindən sonra mütləq şəkildə sütun başlıqları th başlayır. TH-ı açdım, şəhər sözünü yazdım, TH-ı bağladım. Sonra yenə ikinci sütun başlığımı açdım, komanda sözümü yazdım, komanda. Və sütun başlığımı bağladım. Və bu sətir bitdiyi üçün sətrimi də bağladım. Yeni ikinci sətirdən açıram və bu dəfə də TD, yəni başlayıram doldurmağa. Şəhər, hansı şəhərdir? Bakı şəhəridir. Birinci Bakı şəhərimi yazdım. TD-mi də bağlayıram. Sonra ikinci TD-mi, table-ımı doldururam. İkinci nədir? Komanda adı Zəfərdir. Bunu da yazdım. Sonda sətrimi bağlayıram və table-ı da bağlamış oluram. Aydındır, table. Belə. Kim belə yazıbsa, doğru yazıb. Və keçirik bizim, bununla da bu hissə bitdi. Hər kəs yəqin ki, anladı, hansı tek nə üçün yarayır, nə işə yarayır, necə işləyir. Əsas məsələ o idi. İndi bizim öz test toplumumuzda bir-iki sınaq işləyək, test işləyək. Görək kimlər necə anladı. Məsələn, sadədən mürəkkəbə doğru gedək. Tutalım ki, məsələn, nömrələnmiş təyin etmə, bir də işarələnmiş. 2-nin cavabını göndərin, baxın. Nəyə aiddir? Yox, Cümşüd, diqqətli ol. Məryəm düz. Səbina düz. Nuriyə düz. Nömrələnmiş, nizamlanmamış, işarələnmiş, nişanlanmış, nizamlanmamışdı. Nömrələnmiş, nizamlanmışdı. Yəni dəhşətdirlər. 100 dənə at çıxardılar. Rəhmə yanlış, Cümşüd düz, İbrahim Xəlil yanlış, Nihat düz, Məhəmməd yanlış. Baxın, nömrələnmiş bizdə nə olacaq? All tag olacaq. Ona görə B ilə başlayacaq. D-nin, B-nin olma ehtimalı yoxdur. Sonra nömrələnmiş dedik ki, B ilə başlayacaq. Təyin etmə dılı, dıtı, dıdıdı, C-D. İşarələnmiş də U-dur. Ona görə B, C-yi A variantı doğru cavabdır. İndi baxın, dördüncüdə sizcə doğru cavab hansıdır? Ardıcıllığa önəm verin. Görün doğru cavab hansıdır? Afərin, qəşəng, Nihat, Rəhimə, Məhəmməd, Cümşüd, Zəfər, Sevil, İbrahim Xəlil, doğru cavab verdiniz. Afərin, Nuriyə. Hələ ki, səhv cavab verən yoxdur. Cümşüd, diqqətli ol, səndə səhvdir. Məryəm düz, Səbina düz. Bəli, bəli. Baxırıq ki, qalınlıq tətbiq edilib 279-a. Ona görə B, Y ola bilməz. Sayılı havada qalıb.
Görürsüz beyni bağlayıblar, onu da sonra açıblar. Sayılı nə qalın deyil, nə də at xətli deyil. Ona görə D də getdi, A da getdi. Qaldı C variantı. Sayılı havadadır burada. Özü olduğu kimidir. Amma məktəb sözü alt çizgilidir. Ona görə C variantı doğrudur. Hər nüansa diqqətlə baxmalısınız, hər şeyə. Hər bir şey önəm daşıyır burada. Misal üçün 9-a da baxaq. Görək səhv eləyənlər düzəldəcək səhvini. Bəli, bəli. Rəhimə, Məhəmməd, Nihat, Cümşüd, İbrahim Xəlil, Nuriyə, Səfər, Sevil, Sabina. Bəli, doğru cavab verdiniz uşaqlar. Məryəm. Doğrudur. Elə qalın sözü bircə dənə qrafikada B variantıdır. İlə havada qalıb, ona görə olduğu kimidir. Nümunəvi isə alt çizgilidir. İş kursivdir. Düzdür. Gəldik, baxın, 10-da deyir ki, neçə sətirdən ibarət olacaq, amma nömrələnmiş siyahını soruşur. Ona görə nömrələnmişin teki nədirsə, ona baxıb sətrin sayacaqsınız, lilərin sayını. Görün, cavab nə olacaq? Nihat düz, Zəfər düz, Cümşüd düz, Məhəmməd düz, Səbina, Nuriyə düz, İbrahim Xəlil düz, Həsən düz, Məryəmi. Bəli, bəli. Rəhmət düz. Nömrələnmiş ol teki olduğu üçün burada lilərimiz 1, 2, 3 saydadır. Ona görə C variantıdır. Düzdür. Başqa görək. Aha, indi gəldik. Doğru fikri, qəbul tipli suala. 12. Doğru fikir görün hansıdırmı? Bir-bir təyin edəcəksiniz. Bir-bir elə bil xırdalığına fikir verəcəksiniz. Və deyilmiş fikirlərdən hansı doğrudur? Deməli, Nuriyə, Nihat Cəmşid, İbrahim Xəlil, Məhəmməd Cəfər, Məryəm düz. Bəli. Bəli, bəli. A variantı doğru cavabdır. Siyahı nömrələnmiş siyahıdır və sonuncu elementi qalın şriflə yazılmışdır. Həqiqətən də sonuncu elementimiz qalın. Bir də Y variantına baxaq. Nömrələnmiş siyahıdır. Dördüncü elementi, hə. Üçüncü desəydi, o da düz olardı. Dördüncü dediyi üçün yanlışdır. Sonra baxalım. B-yə. B-də nişanlanmış deyir. Nişanlanmış deyil, axı bu nömrələnmiş. Nişan ikinci element kursivlə yazıl deyil deyir. Deyil, amma kursivdə axı. Hı -hı. Sonra baxaq 17-yə. Baxa biləcəyik. Gələk 18-ə. Hə, indi bu heqləri siz dolduracaqsınız. Necə ki, kod yazmanı ona görə yazdırdım. Burada indi doğru teqləri görün kim təyin edəcək. Ardıcıllıqlar necə olmalıdır? Afərin, bəli. Məhəmməd Cümşüd, Rəhimə, Sabina, Nihat, Səfər, Nuriyə. Doğru cavab verdiniz. İbrahim Xəlil, Məryəm. Düzdür uşaqlar, afərin. Həqiqətən də burada fikir verin, özdə bu hissəni də qalın götürüb. Bax, bu hissəyə çox-çox diqqət edin. Bu hissə qalın olmayanda adi TD olacaq. Amma qalın olduğu üçün TH olacaq. Ona görə A variantı doğru cavabdır. Aha, 20-ni təyin edək, görək. Sətir sütunları yaxşı biləcəyik 20-də. Neçə dənə sətrimiz var, neçə dənə sütunumuz var. Cümşüd, diqqətli ol. Nihat düz. Səbinə düz. İbrahim Xəlil düz, Məhəmməd düz, Zəfər düz. Nuriyə düz.
Məryəm düz. Cümşüd düzəltdim, bəli. Yox, Rəhimə, bax, terelər baxırıq ki, burada başlayır, sonda bağlanır. Deməli, 1, 2, 3, 4. Yenə də diqqətlə gözümüzü gəzdirik ki, arada bəlkə bir tere var, gözümüzdən qaçar. Yox, görürük, yoxdur. 4 dənə sətirdir. Deməli, 4 dənə sətirdirsə, A-nın, D-nin olma ehtimalı yoxdur. Sonra baxıram sütunlara. Birinci TD, ikinci TD, üçüncü TD və dördüncü TD. Deməli, 4-ün 4-də C variantıdır. Aydındır. Gəldi 21-ə. Qəbul tipli sualdır. Görüm kimlər doğru cavab verəcək. Nihat Cümşüd doğru cavab verdi. Sabina doğru cavab verdin. Nuriyə diqqətli ol. Nişanlanmış siyahının birinci elementinidir. Məryəm düz cavab verdi. Xəlil, Məhəmməd diqqətli olun. Səhv yerə baxırsınız. Nuriyə düzəltdim. Nişanlanmış deyəndə uşaqlar, biz ul teqinə baxmalıyıq, ul teqinə. Ul teqinin birinci elementi C++-dır. Deməli, Python-da, Scan-da, mikrofonda, klaviaturada getdi. Onsuz da C++ bir dənə variantdadır. O da deyir ki, alt xəttdən çəkilmiş kursivlə, həqiqətən də underline, bir də kursiv var burada. Ona görə tek adlarını qəşəng bilmək lazımdır. 22-yə baxın, bu yazılış bizdə hansı idi? Nəyə aid idi? Hansı teklərdən istifadə olunacaq? Bəli. Məhəmməd, Məryəm, Cümşüd, Cəfər, Nihat doğru cavab verdiniz. İbrahim Xəlil düzdür. Biz bilirik ki, bu izahlı siyahıdır, təyin etmə siyahısıdır. Ona görə də dılı, dıtı olacaq. Dılı, tıtı olanda elə Y variantıdır. Title-da veriblər. Niyə? Çünki Bakı sözü bu title-ın içində yazılacaq. Yəni, bizim səhifəmizin başlıq hissəsi. Biraz da, deməli, linklərdən baxaq. Yekunlaşdıraq. Aha. Çaşdırıcı suallardan qəbul sualıdır. 36-ın baxaq görə kim doğru tapacaq. Biraz qəlizlərə gəldik. Saxtaş eləyib düzgünlüyə görə sıralaya bilərsiniz. Yaxşı yerdə axşamladıq, baxaq görək. Deməli, yazaq görək. Ul teki ilə başladığı üçün nöqtəmiz var. Eltat sözü yazıldı, eltat. Sonra yenə ikinci var, səhra sözü yazıldı və ul teki bağlandı. Dalıcan ul teki açıldı, yəni nömrələnmə olacaq. Bir nömrəni qoydu, Aytaz yazdı, Aytaz yazdı. İkinci Lida var deyəni ikini də qoydu, Əli yazdı. Deməli, buradan baxırıq ki, hansı variantlar ola bilməz. D variantı getdi, düzdür, Y variantı getdi.
Qaldı A, B, C. Eltad Zəhra, Aytad Cəli. Sonra dalıcan ulteqini açdığı üçün təkrar nömrə gəlir, yəni nişan gəlir. Qiyas yazılır. Qiyas. Sonra bir dənə də ulun içində Fərid var. Fərid. Sonra ol gəldi. Ulu bağladı. Ol gəldiyi üçün təkrar birdən başlayır. Yusif yazdı. Yusif. Və fikir verin, olu bağlanmamış iman da var. Deməli, içini qoyub iman da yazacağıq. İman və başdakı ulu burada bağlayır. Başdakı ulu. Bütün bunlar bir dənənin içində gedir. İndi baxaq cavablardan. A-nı götürə bilərik? Yox. Niyə? Çünki elə cavab A-dır. Niyəsini bilsiz niyə? Çünki baxırıncı olan mı burada bağlayıb? Gəlin bunu yazaq, proqramda yazaq. Məncə burada OTG, bax li görsən, li olduğu üçün mütləq bir iki olmalıdır. Ulu bildim. Mən sonuncunu işarə kimi götürə bilərdim. Amma bu ol burada bağlandığı üçün 2 dənə bunun siyahısı var axı, 1-2 olmalıdır. Heç birində də bu yoxdur. Ona görə gəlin ən sağlamı tətbiq eləyək görək, dim səhv verib, yoxsa biz səhv düşünürük. Deməli, mən nəzarət eləyin, səhv yazmıram. Məsəlimizi bağlamışıq deyəsən. Görürsünüz, mən yazdığım kimidir. Dedim də, orada 1-2 olmalıdır. Dimin səhvidir. Aydındır. Çünki biz orada heç bir şey səhv etmədik. Baxın, necə yazmışamsa elə. Çünki bax bu ol burada açılıb burada bağlanırsa, bu ol burada bağlansaydı, mən yenə C-ni götürməyəcəkdim, A-nı götürəcəkdim. Çünki ulun axırıncı lisi bax bu nöqtə olacaqdı, nişan olacaqdı. Aydındır. Ona görə burada doğru cavab yoxdur. Və bir də göstərirəm nəticəni. Görün, nəsə səhv yazmışam. Hər şey olduğu kimidir. Burada nə varsa onları yazmışıq. Və nəticə də bizə bunu verib. Baxın,
Eltad Zəhra 1-2, Qiyas Fərid 1-2, Yusif İmam. Aydındır. Yəni orada ola bilsin ki, çap səhvləri olub. Olsun. Həmişə ideal olmayacaqlar ki. Deməli, keçdik indi link məsələsinə. Link məsələsində, məsələn, üçüncüdə sizcə cavab hansı doğrudur? Baxın, bu bizim qəbulda düşmüş suallardandır. İkinci sətri yaratmaq üçün hansı teqdən istifadə etməliyik? Uşaq burada sətr məsələsinə görə səhv eləmişdi. Görüm kimlər düz eləyəcək. Demişə düz. Nihat düz, Səbina düz, Məhəmməd diqqətli ol. Nuriyə düz, Məryəm səhv. Baxın uşaqlar, ikinci sətr deyəndə bu 1, bu isə 2-dir. Yəni Ayxan lazımdır bizə. Gülbahar getdi, Y getdi. Baxırıq indi, baxın, B variantı doğrudur. Niyə? Sətri açdı, TD-nin içində Ayxanı yazdı, bağladı, TD-nin içində 75 bal yazdı, TD-nin içində 83 bal yazdı. Bir də 95 bal tırında bağladı. C-də TD ilə başlayıb, yanlışdır, TR ilə başlamalıdır. D-də isə fikir verin, sonda 2 dənə dalbadal TR-ləri bağlayıb, yanlış. Yazı səhvi var, yəni yazı sintaksisi doğru deyil. Misal üçün, görün bir dənə nə var idi? Düzgün kod. Deyək, 19. 19-u necə fikirləşirsiniz? Hansı cavab doğrudur? Bəli, bəli. Nihat, Sevil, İbrahim Xəlil, Məhəmməd Cümşüd, doğru, Cəfər yanlış. Nuriyə, Rəhimə, Səbinə doğru. Bəli, istinad deyirsə, yalnız bir variantda istinad var da, qurtardı getdi. Deməli, bir variantı düzdür, heç o birisilərə baxmağa ehtiyac yoxdur. Bizə istinad lazımdır. Əgər ki, A hərflərimiz çox olsaydı, internetə istinad olsaydı, biz ancaq protokola fikir verəcəkdik. Lokal desəydi, amma adi internetsiz, protokolsuza fikir verəcəkdik. Məsələn, baxın, 14. Sizcə nədir? Bəli. Görürsüz nə qəşəng. Bunu dərinləməsini öyrəndiniz. Səhv etmə ehtimalınız artıq yoxdur. Nihat, Məhəmməd doğru. İbrahim Xəlil doğru. Rəhimə diqqətli ol. Bizə lazımdır ki, özü də verib. Bu veribsə nədir? Nəyə istinaddır? Bəli. İnternetə istinaddır. Qalanlar görsən hamısı lokaldır. Sonra 20 sizcə hansıdır? Hansı alınıb 20-də? Amma ikinci sütunu istəyir ha. Afərin, Cümşüd düz, Nihat düz, Səbinə yanlış. Nuriyə düz, Xəlil yanlış. Rəhimə yanlış. İkinci sütunlara diqqət eləmək lazımdır. Cəfər düz. Səbinə düz. Baxın. İkinci sütun. Bu birinci sütun olacaq. Deməli, şəhər olmayacaq. Bu da ikinci sütundur. Məhsulla başlayacaq. Y də olmayacaq. Ya A-dır, ya B-dir, ya C-dir. İndi ikinci sətrin ikinci sütunu. Bu birinci sütundur. İkinci sütun görürsünüz boşdur. Boş gələn yeganə C variantıdır.
Sonra yenə məsələn 3-cü sətirdə elə bu birinci sütuna aiddir. Bu ikinci sütuna nar sözü yazılıb, yazılıb, yazılıb. 4-cü sətirdə bu birinci sütundur. Bu ikincidir. Xurma sözü yazılıb, yazılıb. Hər nüansa diqqət eləmək lazımdır. İndi 17-nin düzgünlüyünü tapın görüm 17-də. Düzgün nədir? Qrafik fail əlavə etmək üçün veb səhifəyə. Ardıcıllıq hansı doğrudur? Nihat düz, Məryəm diqqətli ol. Atributa diqqət eləyin. Şəklin atributu nə olmalıdır? Sən nə yazırsan? Məhəmməd 17-yə baxırıq. Çünki 17-yə baxırıq. İbrahim Xəlil düz. Rəhmət düz, Sabina düz. Məryəm yox, Məhəmməd düz. Cümşüd düz. Qrafik fail deyəndə uşaqlar image ref olmayacaq. Image olmayacaq. Image link olmayacaq. Alt olmayacaq. Qalır bir dənə image sırıcı. Sadəcə elə atributa diqqət eləmək yetərlidir. Və son olaraq da, 22 də qəbul tipli sualdır. Baxaq, 22-də nə düzdür? Doğru deyil. Doğru olmayan hansıdır? Cümşüd düz. Nihat düz. Məryəm yanlış. Nuriyə yanlış. Məhəmməd düz. Baxın, birinci sətir, birinci sütun deyir ki, shifti kursivlə. Bax, birinci sətir budur, birinci sütun budur. Həqiqətən də kursivdir. A getdi. Xəlil doğru yazdın. İkinci sətrin üçüncü sütunu qalındır. İkinci sətir budur, üçüncü sütunu budur. Qalındır, qalındır. İkinci sətir yox, iki sətir üç sütundan ibarətdir. Baxıram ki, 1-2 sətirdir, 3 dənə də sütundur, düzdür. Cədvəl ikinci sətrin birinci sütununda 287 ədədi yerləşir. İkinci sətir birinci sütun budur, 287 ədədi yerləşir. Cədvəlin ikinci sətrin ikinci sütunu qalındır. İkinci sətrin ikinci sütununda sadəcə 11 yazılıb. Qalın heç nə yoxdur. Ona görə Y yanlışdır. Və son olaraq da baxaq görək nə qaldı. Demək olar ki, yəni siz biraz da üzərində çalışsaz, buradakı tapşırıqları icra etsəz, tam şəkildə bu sualı qəbulda yazacaqsınız. Çünki demədiyim heç bir şey qalmadı. Deməli, son olaraq məsələn 39 olsun. Sualımız. Sabina doğru. Cümşüd düz. Zəfər yanlış. Məryəm düz. İbrahim Xəlil düz. Nuriyə düz. Rəhmə düz. Məhəmməd yanlış. İnternetdə yerləşdirilmiş. Nəyə diqqət eləməliyik? Bəs dəfələrlə dedim. Niyə o səhvə yol verirsiniz, minaya düşürsünüz? Diqqətli olun uşaqlar. İnternetdə, internet sözü olanda nəyə diqqət eləyirdik? Nə ilə başlamalıydı? Bəli, Nihat düzəltdin. Protokolla başlamalıdır. Protokol da yeganə hardadır? Y variantındadır. A variantında birinci bu verilir. Verilə bilməz. Birinci protokolla gəlməlidir. Ona görə yazılış sintaksisi yanlışdır. Amma burada hər şey yerli yerindədir. Aydın oldu. Belə uşaqlar, kimisə nəsə sualı var bu dərslə bağlı?